Dövlət opera və balet teatrının solisti, xalq artisti Fidan Hacıyeva, həyat yoldaşı, iş adamı, İngiltərə vətəndaşı Philip Naylor'la bircə evliliklərinə il dönümünü qeyd ediblər. Bizim media xəbər verir ki, ailə həyatını 20-ci ilinə qədəm qoyan cütlük dəbdəbəli evində iki mərtəbəli tort kəsərək bir-birini təbrik edib. Həmin anları isə Hacıyeva sosial şəbəkə hesabında izləyiciləriyle bölüşüb. Fidan söz gedən videonu isə rus dilində ifa etdiyi Səni sevirəm, yenə sevirəm adlı mahnısını sədalar altında paylaşaraq şərh bölməsinə ürək işarəsini yazıb. Qeyd edək ki, Fidan Hacıyeva Philip Naylor'la 2003-cü ildə ailə qurub. Cütlüyün bu nicahdan bir qız və iki oğul övladı var.